Dünən axşam saatlarında Rusiya ordusu Ukraynanın Dnepr bölgəsinə raket hücumları həyata keçirib. Bu aktı Ukrayna Fövqəladə Hallar Nazirliyi açıqlama yayıb. Şəhər meri Mikhail Lysenko bildirib ki, dağıntılar altında hələ də sağ insanlar var. Çağ tez görmək istərdim, amma biz bunu minimum zərərlə edirik ki, insanlar əziyyət çəkməsin, sağ qalanlar zərər görməsin. Statın sonu. Ukrayna prezidenti Volodimir Zelenski hücumu terror kimi qiymətləndirib.